35 gün əsirlik həyatı yaşayan tağım komandiri leytenant Mobil Əhmədzadə 1999-cu ildə Bakıda anadan olub. Noyabrın 8-də Şuşa-Xankəndi istiqamətindəki döyüşdə ayağından ağır yaralanıb. 5 gün meşədə qaldıqdan sonra ermənilər tərəfindən əsir götürülüb. Düşmənin ağır işkəncəsinə məruz qalsa da, ermənilər Azərbaycan əsgərinin iradəsini qıra bilməyib. Bugün dövlətin qayğı və diqqətini hər zaman öz üzərində hiss edir. Bu dəfə Bakı Şəhər Gənclər və İdman Baş İdarəsi, Binəqədi Rayon Gənclər və İdman İdarəsi, Azərbaycan Əllər Arabasında Qılınç Oynatma Federasiyasının əməkdaşları onu ziyaret edib, problemləri ilə maraqlandılar. Orada olduğum 35 gün ərzində yəni, hər cür işgəncələr başıma gəlib, yəni, çox hadisələr olub. Amma yəni, sadə şükürlər olsun, dekabr ayının 14-ü Cənab Prezidentin uğurlu siyasətinin nəticəsində qayıtmışam öz vətənimə, yəni, öz sevdiklərimin yanındayım, şükürlər olsun. Mən əsirdən qaytarılmaq ilə bu ən böyük hədiyyədir mənim üçün, yəni, dövlətimiz tərəfindən. Yəni, indi qayıtdıqdan sonra isə, yəni, sağ olsunlar yenə də, yəni, hər dəfə gəlirlər, gedirlər, yəni, yad edirlər, tədbirlər olur, tədbirləri çağırırlar. Yəni, heç vaxt yəni, kənarda qalmamışıq da, yəni, diqqətdən kənarda qalmırıq, hər dəfə yəni, yada salınırıq. Bakının Binəqədi, Suraxanı, Sabunçu rayonundakı qazilərin də problemləri dinlənilir, zəruri tədbirlər görülərək köməklik olunur. Onların cəmiyyətə inteqrasiyası üçün lazimi addımlar atılır. Müəyyən dövlət orqanlarına onlar ola bilsin ki, düzgün müraciət ünvanlaya bilmədikdə biz onlara yardım edirik. Müraciətlərin düzgün ünvanlanması, sonra 50 dərəcənin alınmasında müəyyən yolların göstərilməsi, mənzil növbəsinə götürülmələrində problemlərin olduğu halda düzgün yəni istiqamətləndiririk. Avtomobil növbəsində düzgün müraciət etmədikdə onlara yenidən hansı instansiyalara müraciət etmələrini aydınlıq gətiririk və onlara hər bir zaman yardımcı oluruq. Və ilk öncə Əllər Arabasında Qılınc Oynatma Federasiyası psixoloqları onlarla mənəvi və həmişə mənəvi dəstək olmağa hazırdılar. Mənəvi və psixoloji dəstək göstərirlər həmin federasiyanın psixoloqları. Onları cəmiyyətə inteqrasiya olunması üçün həmin idman növündə iştirak etmələrinə şəraitin yaradılmasıdır. Bununla bağlı 8 noyabrda Zəfər Kubokunu keçirməyin qərarı vermişik. 8 noyabr Zəfər Kubokı qazilərimizin döyüşdə göstərdikləri şücayəti eyni cür idman arenasında göstərmələri üçün şərait yaratmaqdır. Və demək olar ki, bütün qazilərimiz çox yaxşı isti yanaşıblar bu təklifimizə və artıq Xəzər rayonunda bir ailəyə, bir qazimizə inventarları vermişik, yəni qılıncları, hətta öz prezidentimiz, klubumuzun prezidenti orada artıq mişeyin düzəldib və demək olar ki, ilkin məşqlərini başlayıblar. Digər ziyarət olunan qazimiz Orxan Məmmədov oldu. O, Füzuli Cəbrayıl Şuşada gedən döyüşlərdə iştirak edib. Noyabrın 8-i Şuşada gedən döyüşlərdə ayağından ağır yaralanıb. Məşədə 120 nəfər idi, yəni pusku qurbacı idi onlara. Onlar yəni, minəmiyyat atəşinə tutdular bizi. Fəxr eləməyən ki, vətən müharibəsi uğrunda iştirak eləmişəm. Problem... Yəni, ayağımdır. O da inşallah Allahın köməkliyi ilə düzələr. Qılınc Oynatma Federasiyasına təklif elədilər. Mən də qəbul etdim. Sağ olsunlar. Hər zaman qazilərimiz, şəhid ailələrimiz diqqətimizdədir və onlar bazardığımız qədər, gücümüz satan qədər onların problemlərinin məşğulluğu, problemlərinin həlli üzrə işlər davam etdirilir. Bugün də bizim qazimiz Məmməd Orxan İsrafiloğlunun evindəyik və onun bütün problemlərini qeyd elədiyi, götürdüyü özlərimizdə olan əlimizdən gələn dəstək və köməklə etməyə hər zaman hazırıq. Qazimizin 50 qrup təyin olunandan sonra mənzil növbəli təmin olunacaq, avtomobil növbəli təmin olunacaq, inşallah dövlət tərəfindən avtomobil və mənzillə təmin olunacaq. Bugün Azərbaycan qazisinin probleminin həlli dövlətinin əsas prioriteti və diqqətdə saxladığı məsələdir. Torpaqlarımızın azadlığı uğrunda ayağını, qolunu və hər bir zərrəsini qurban edən qazimiz bu fədakarlığı ilə fəxr edir və əzəmətli duruşu ilə dünyaya nümunə sərgiləyir.